əmək qəhrəmanları haqqında mahnılar da oxunurdu, onlar haqqında böyük əsərlər də mən deyərəm ki, yazılırdı. Mən bilən, Tərlan xanım, sizin haqqınıza poema yazılmışdı da. Bəli, bir dənə yox poema. Mən bilən o Günəşin bacısı. Bəli, Nəbi Xəzrin, Nəbi Xəzrinin gözəl şairimiz, Nəbi müəllim poema yazmışdı mənim haqqımda. Çox gözəl bir poema idi. Bu iki insan haqqında, əmək qəhrəmanı haqqında Yalçın müəllim mahnı oxuyub. Fatma xanım haqqında da, Tərlan xanım haqqında da. Tərlan xanım, sizin yadınızdadır mahnı? Yadından çıxmaz, onun hər bir sözü, hər bir sətri yadımdadır. Gözəl şairimiz Nəriman Həsənzadə yazdı sözlərini. Və Mahmud Siqsin də, Allah rəhmət eləsin, Emin Sabitoğlu, gözəl bəstəkarımız. Gözəl bəstəkarımız idi. Bəli, o bəstəliyibdi. Oxuyan da Yalçın müəllim olubdu. Yəni, sevimlisi olan Yalçın müəllim oxuyub. Mən oxuduğum mahnının qəhrəmanını səbirsizliklə gözləyirdim. Yəni ki, efirə mahnı gedirdi və deyirdim ki, görəsən, bu hansı bizim Azərbaycan qızımıza mahnı həsr olunub. Gördüm ki, o vaxt Tərlan xanım gəldi, çox belə, heç başını belə qaldırmırdı. Bəyə özünə də dedim, görüşəndə heç nəsiz belə təbii, səmimi, arıq bir qız idi. Mən də o mahnılara çox böyük həvəslə, maraqla yanaşırım. Çünki mənim də repertuarımda, o ifa elədiyim mahnılarda bu da özünün çox gözəl yerini tuturdu və canlı qəhrəmanlara mən öz səsimlə mahnı oxuyurdum. Mübariz müəllim, bu mahnılar tarixi bir əsərdir. Bunları məhv eləmək olmaz. Bayaq Yalçın müəllim çox düzgün dedi. Bunu yaradan insanlar özləri xalqın ən sevimli sənətkarları olublar. Səsən, mənim haqqımda bir mahnı da yazılıb. Onu da bəstəliyən bəstəkar bugün həyatda yoxdur. Ələkbər Tağıyev, rəhmətlik. Nisə Qasımova oxuyub o mahnını. Sözlər də Hafiz Baxışındır. Yəni, belə mahnılarımız tarixi şəxsiyyətlər tərəfindən yaradılıb. Bunları məhv eləmək olmaz. İndi bizim Tərlan xanım haqqında da çox gözəl bir mahnı oxunub, yazılıb böyük sənətkarlar tərəfindən. İndi ona biz tamaşa eləyək, ondan sonra söhbətimizi davam etdirərik. Adlı-sanlı mexanizator Tərlan Musayeva öz mavi gəmisi ilə keçən ilə nisbətən daha çox pambıq yığacağına söz verdi. Zərif, gözəl, göcək, ellər qızı, ellər qızı. Tərlan bacım, köllər qızı. Şabələr nəvəsi sən, həcərlərin əvəzi sən, yerin eşqi həvəsi sən, el obanın əzizi sən, el obanın əzizi sən. Maral dedib bir qardaşın sənə dərlan, maral dedib bir qardaşın sənə dərlan. Maral kimi boylandın sən.
köpek, sinen de bir duyan ürek, uca zarif güzel göçek, eller kızı eller kızı. Tarlan bacım çöller kızı. Yarışırsan güneşle sen, büyük hüner meydanında. Seninkidir celalımız, ucalırsan el yanında. Ucalırsan el yanında. Maral dedi bir kardeşin sana derman. Bir kardeşin sana derman, marav kimi boylandın sen, gergelerin arasından. Başında bir mavi örtek, dilende bir duyan ürek, uca zarif güzel göçek, eller kızı eller kızı. Başında bir mavi örtek, sinende bir duyan ürek, uça zarif güzel göçek, eller kızı eller kızı. Tarlan bacım çöller kızı, tarlan bacım eller kızı. Çok sağ olun. Doğrudan da güzel mahniydi. Hemen kadrlara bakanda da hemen dövür adamın gözünün qabağında canlanır. Fatma xanım baxa-baxa dedi ki, nə qədər xərci olsa da mən özüm də klip çəkdirəcəm, eləmi? Elə hazır klipdim bariz mənim. Bu özü klip deyil, Fatma xanımı deyirəm. Fatma xanım mütləq, mən telefonu verəcəyim, yəni ki, əlaqə saxlayacaq inşallah. Bariz mənim, mənim bir, tarla bariz mənim bir sualım var. Əgər qalıbsa yadında, şair mahnada bir söz yazıb, onun mənası çox böyükdür. Maral dedi, bir qardaşın sənə tarlan. O maral hansı qardaş dedi tarlada? Bu sözü çox sual veriblər ki, maralın sənə nə dəxli var ki, bu mahnada yazıb şair? Yox, dəxli var. Bariz mənim, bunun bir tarixi demək olar ki, o deyim ki, bir olmuş əhvalatdan bağlıdır. Olmuş bir tarixi dadını deyim sizə. Mənası var, bəli. Ölməz liderimiz kənd zəhmətkeşləri ilə hər sezonda da pambıq vaxtı gəlirdi, iş başında, tarlada görüşürdü. Həmin ili də deyim ki, 79-cu il idi, indi ki, kimi mənim yadımdadır. Mənimlə iş başında gəldi, görüşdü, işimlə tanış oldu. Sonra zonal mı deyirdi o vaxtı, Qarabağ zonası toplanırdı Bərdə rayonunda, müşavirə keçirilirdi, seminar keçirilirdi. Və Ulu Öndərimiz də Mərkəzi Komitənin katibi işləyən vaxtı, deməli, Qarabağ zonası ora yığılırdı, Şirvan zonası birisiyə, Muğan zonası birisiyə. Orada çıxış eləyəndə mənim işimlə çox belə ağız dolusu danışdı ki, bugün bir qızla tanış olmuşam tarlada, o maşınla, böyük bir nəhər maşını idarə edirdi, belə valih olmuşam onun işinə mən ki, belə bir cılız qız, deyəsən adı Maraldır. Hə, belə dedi. Doğrusu ilk dəfə məndən, ilk dəfə yox, yəni ki, mənim adımı qarışdıraraq, yəni Tərlan yox, Maral işlətdi. Bunu da şair oradan götürmüşdü ki, Nərman müəllim. Maraldır, bəli, Nərman müəllim də o vaxtı belə Mərkəz Komitənin katibi də ətrafında bəstəkarları, yazıçıları, şairləri, rəssamları, bütün incəsənət adamlarını qoşulurdular, hamı gəlirdi. Tarlalarda əmək adamlarından özəl olan işini müşahidə edirdi, baxırdı, rəssam çəkirdi, bəstəkar orada mahnısı, musiqisini fikirləşirdi, şair orada sözlərini yazırdı, mahnılar belə yaranırdı hamısı. Yəni, maral dedi bir qardaşın, sənə tərlan, qardaş əlbəttə mənə ulu öndərimizi nəzərdə tutub şair, qardaş kimi o mənə bu adı verib. Dedilər ki, hörmətli Heydər Əliyev, maral yox, tərlandır. Deyəndə dedi ki, fərqi nədir? Tərlan həmişə, tərlan quşu zirvəni fəth eləyir. Yəni, hündürlüyə uçur. O hündürlüyə uçmağa xoşlayır.
maral irəli qaçmağı, yəni sürətlə irəli gitməyi xoşlayır. O, yəni, bax, bu şair də oradan götürdü mənim adımı, yəni, belə deməyi. Çox xoş təsir elədi o zalda oturanlara da ki, bəli, vəziyyətdən çıxdı ki, maral yox, tərlandı. Bunun ikisi də o gözəl quşdu adıdır, o gözəl də, yəni, bir heyvanın adıdır. Bunların ikisinin də, yəni, gözəl bir quşun hündürüyü fəth eləməyi. Bizim bu qız da dedi, həmişə irəliyə baxır. İrəliyə, yəni zirvə fəth etmək istəyir. Yəni o belə əlaqələndirdi müzakirələrdir.